Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasının Petropavlovsk-Kamçatkadan Palan qəsəbəsinə uçan təyyarənin eniş zamanı radarlardan itdiyini bildirmişdik və qeyd edim ki, artıq xilas edicilər həmin təyyarənin qalıqlarını aşkar ediblər. Qalıqlar eniş zolağından 3,8 km məsafədə dənizdə tapılıb və qeyd edim ki, ekspertlər təyyarənin qəzaya uğramasına səbəb güclü küləyin olduğunu bildiriblər və nəzərə çatdırılıb ki, təyyarə eniş edərkən sahilyanı təpəyə çırpılıb və qəzaya uğrayıb. Regionun qubernatoru isə qeyd edib ki, təyyarə ikinci dəfə eniş zolağına enərkən qəzaya uğrayıb, səbəb isə pis hava şəraitinin olduğunu qeyd edib. Nəzərinizə çatdırım ki, təyyarədə 22 sərnişin və 6 ekipaj üzvü vardı və xilas edicilər onlardan heç birinin sağ qalmadığını ehtimal edirlər və qeyd edim ki, 22 sərnişindən ikisi isə uşaq idi. Təyyarə haqqında da məlumat vermək istərdim real tamaşaçılarına. Nəzərinizə çatdırım ki, An-26 təyyarəsi 1982-ci ildə istismara buraxılıb və 2012-ci ildə isə əsaslı təmir olunub. Realda qalın.